Hamza salam dostlar, mən Sənan Əhmədov, kanalıma və videoma xoş gəlmişsiniz. Bugünkü videomuzda yenə bayram hazırlığı. Bugün fətir və fəsəli hazırlayacaq. Xəmir üçün bizə lazımdır un, duz, süd.
Belə olanda da kündə yayılmış. Qalanda deyilmiş. Yoxsun. Sana biləsən ki, də yetərsizsin. Biraz da burada. Ağa yaraşır.
Özündə yerə də yoxdur, təksa da. Dağılıdır, nə oldu? Parmaz o da. Nəman da deyəcək, ay, çözəm, niyə yaraqdın, buyurduk. Elə kifayət belə eləyə ilə qaldı, bir qərəm yaxın. 2000 yox, qəna qalırsın qaldı. Eləm yaxın, səfi. Həmə ikirə. Gəbə də pişir. Dostlar, bugün bayramdır. Allah bütün oruç tutanların orucunu qəbul eləsin. Hər kəsin bayramı mübarək olsun. Videoya like atıb, kanala abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.